Hoş geldin sen. Vallahi hoş gördük. Hoş geldin. Ben şad şey. Oldum sizi görmeye. Yok değil. Nihayet ki biz görüştük. Biz görüşürüz ama bugün de otağa, otağa geldim. Evet, otağa. Otağa. Biz İlhan Bey'le her bir şey görüştük. Ve gelmişiz bugün, demek şəxsi əşyaların qonağı İlhan Namik Kamaldır. Bizim görkəmli aktyorumuz, xalq artistimiz, sevimli dostumuz. Çok sağ ol. Ve İlhan müəllimin iş otağındayız. İş otağında belki de çekilişdə təbii ki olub. Ama biz birinci defa görürük. Gelmişsiniz, hoş gelmişsiniz. Ben ne diyebilirim? Ya ben, bak biz elə bak. Gelmişik bak burada mesela için. Artık bir tane karikatura görürük. Ha, bu düzün Hafiz Nəsiroğlu'nun deyil, o kirpinin baş rəssamıydı. İndi dünyasını değişib, o çekmişdi. O 64 yaşında çekib. O bu şekil deyib görürsün. Bu da kirpinin de var. Kirpinin de var. İşarəsi var. Ne güzel, ne güzel eserdir. Mesela burada, ha bu tamaşanın, bu tam uzun iller gedir bu. Mən Dəyərəmin Cavanın tamaşasıdır. Evet. Musiqili komediyanın əsas tamaşalarından biridir. Bu uzun müddət repertuarda. Ha, Faiq Sücəddin o Tamara Bəliyevanın yanı lavasıdır. Evet. Çok güzel işdir. Ve biz İlhan Bey'in otağının dəhliz hissəsində gedirik. Burada her taraf, deməli tarixdir, her tarafdə nəsə var. Mesela burada çok güzel yani aşamalarının bir afişi var. Bu musiqili komediya tiyatrın tamaşası diyor, bunu davet elədilər opera. Balet opera. Orada oynadım Sultan Bey'e. Onlar bu afişanı ne tər deyirlər çap eləmişdir. Zaman biz bu hansı tamaşalarında? Bu deməli qardaş, Qafqazlı qardaş qızı musiqili komediya tiyatrın Rus bölməsinin tamaşasıdır. Mən Rus bölməsində də oynayıram. Azərbaycan bölməsində. Bu da Rusça yayımlanıb. Ha, bəli, elə deyirəm, ASTV də gəldi, Mədəniyyət kanalı çəkdi rus dilində, elə də göstərdilər. Sonra onun tərcüməsini axırda subtitrlə verirdilər. Yəni indi amma yoxdur da o tamaşa. Var, var, niyə? O da gedir tamaşa. Biz çox istəyirik ki, bir gün onu izləyək. İnşallah. Və buradan gəlirik bizim Don Kixot. Bax, bu isə deməli, mənə 70 illiyim olanda qeyd elədilər bizim kukla teatrı. Deməli, belə bir Don Kixot müzikli hazırladılar. Orada mən Don Kixot oynadım. Mənim ətrafımda hamısı kuklalardı, amma bir dənə canlı Don Kixotdu. Mən o tamaşada iştirak eləmişəm və İlhan bəy məni dəvətləmişdi, qızımla gəlmişdim və çox gözəl bir tamaşaydı həqiqətən. Çünki orada bir nəfər, artıq burada bir canlı insan var, ətrafında azı kukla vardı və İlhan bəy çox gözəl. Yo, mən elə kuklaları da canlı bilirdim. Canlı bilməsən Dulcini yenəcə o canlı getirər. Onu getirdim. Onun üçün çox təmas çox gözəl alınmışdı İlhan bəyində. Amma bu yaxınlara kimi var edir. Gedir, gedir, ara sıra əlbəttə ki, gedir, tamaşa gedir. Hiss olunur ki, İlhan bəy karikaturalara maraqlıdır. Bu, yenə də Hafiz Nəsiroğlu bu karikaturanı belə çəkib, bunu Bolqarıstanda ən böyük mükafat almışdı buna görə ki, aktyor yuxarıda baxa bilmirsən, ağlayır, gülür, amma aşağıda aktyor oynayır, rəqs eləyir. Bu da çox mənalı, ona görə o böyük mükafat almışdı Bolqarıstanda. Çünki o məşhur görüntü var da. Aktyor içərdən çəkirdi, amma o xarakter, tipaj oynayır orada. Bəli, bəli, bəli. Çox gözəl fikirləşir. Çox gözəl işdir bu da. Və burada bizim mərhum aktyorumuz, görkəmli sənətkarımız Hacı Balı müəllimlə İlhan Bəyin şəkilləri var. Hacı Baba Bağlı. İndi Hacı Baba, indi Allah qəni qəni onu beşli qismət eləsin, yaxın dost idi. Bu elə deməli Azərbaycan televiziyasında bir veriliş var idi. Deməli teatr görüşləri. O verilişi ikimiz aparırdıq. Hə, heç orada. Həmin əlifə. Özə bir şey hardadır bu? İndi yoxdur o yer. O yeri indi restoran eləyirlər. Dom aktyorun həyəti var idi. Həyətində çəkirdi. İndi həyətini orada türklər də restoran, indi həyət yoxdur. Restoran. Yoxdur. Hə, indi restorandır. Həyət. Bu neçənci illərdir? Mən sizə deyim də 85-dən bu tərəfə də, 85-dən bu tərəfə var. 89 səhifə bu o illər olardı. Və sonra da Hacı Baba müəllim bu teatrda bəli, elə, bəli, sonra elə oldu ki, əvvəlcə deməli mən kafedra müdiri olanda Hacı Baba müəllimi dəvət elədim. Universitetdə, Mədəniyyət və İncəsənət Universitetində, deməli, musiqili teatr kafedrasında müəllim işlədiyim. Əgər indiki müəllim işləyirsəm, lap yaxşı, hətta dotsent də oldu orada, mən sizə deyirəm. Ondan sonra dedi, biz gəl bu teatrda bir quruluş ver, sonra yavaş-yavaş gəldim mənə, demək olar ki. Və bu dostluq davam elədi. Bəli, bəli, bu günə kimi də davam eləyir, çünki onun haqqında həmişə xoş söz deməyə, doğrudan da layiqli şəxsiyyətidir. Aktyor kimi də, insan kimi də. Bəlkə də yeganə aktyorlardan biri idi ki, onda paxıllıq zadı yox idi.
Çünki istedadlı idi. O his İlham Əmi özündə də yoxdur əslində. İndi də. Həqiqətən, yəni mən görməmişim ki, İlham Əmi də paxıllıq olar. Kimə qarşısa kin olar, qalmaq olar. Amma mən məsələn indi gedəndə sırsa indi sağ vaxt dedin, halal olsun sənə. Yox, yox, yox. Amma sən can sağ ol deyirsən. Həqiqətən bu belədir. Və görürsən İlham Əmi də dostluğunu dəyərləndirir və onun haqqında çox gözəl fikirlər söyləyir. Və biz gəlirik, bax bu İlham müəllimin ilim köşəsi. Ha, köşə, hə, köşə. Bucaq da deyə bilər. Ya, yox, yox. Bucaq yox, bucaq. Və bu köşədə, deməli, aktyorun ən önəmli yeridir bura. Burada qrimlənir, burada artıq rola hazırlaşır və daxil olur. Bəli, bütün düşüncələr burada baş verir. Əlbəttə, əlbəttə. Başqa cür olmaz bu. İlham müəllim, üzr istəyirəm. Neçə ildir bax, bu köşədə əyləşirsiniz? Bu köşədə qrim olunub səhnə çıxır. Mən sizə deyim. Mən bir sizə 35 il Akademik Milli Dram Teatrını işləmişəm. 35 il. Bax, ona toxunmağımız lazımdır. 2005-dən burada. 2005-dən. İndi Sayginanda 2005-dən bu günə ki, bu da artıq 20 ilə yaxındır mənə belə yəni ki, 20 ilə yaxındır. Ya, az deyə də 20 ilə yaxındır ki, İlham müəllim bu deməli, amma bundan öncə 35 il az dramada fəaliyyət göstərib. Orada orada da tərəf müqabilləri, dostları var idi, hamısı da səhnələr bölüşüb. Çox böyük. Kimlərlə də Səyahu Şaslan, Yaşar Nuri təbii ki. Biz onu televiziya tamaşalarında da görmüşük bilavasitə. Və burada da İlham müəllimin yəqin ki, mükafatlarıdır. Ha, bu mükafatlar olur. Türbəcədə də çox sağ olsunlar, qeyd edirlər. Simon mükafatı var və s. Bəli, çox gözəldir, çox gözəldir. İlham müəllim, qrim olma prosesi, məsəl üçün, qrimyorlarla işləmək sizin üçün necədir? Siz onlar üçün rahat, belə deyək, aktyorsunuz mu? İndi baxır, obraz nə obrazdır, indi obraza uyğun. Adamlar qrimdə də kapizi, çox şey eləmə, görətdir. Yox, yox, bu da bu işdir də. İndi məsələn, indikilər ki, məsələn, mənə çətin, indi məsələn, görsün, indi cavan uşaqlarda saqqallıdırlar. Bilmirsən, bu qoca rol oynayacaq, yoxsa cavan rol. Yəni ki, itib sərkələ fitib də, sərkələ fitib. Amma bizdə elədir ki, əvvəldən məsələn, mən indi bir anlığa düşünürəm ki, hər gün əgər tutaq durub, valla üzümü təraş eləməsəm, özümü belə pis hiss eləyərəm, doğrudan pis hiss eləyərəm. Mən çox... onu deyiləmək istəyirəm ki, İlham Nami Kamal hər zaman xarizması və geyim tərzi var. İlham mənim həmişə belə görmüşəm, zövqlü geyimlərdə üz təraş olunmuş və cümrah. Bu indi hər adam da özünə... Dözürük. Dözmək lazımdır. Və deməli, dostlar, burada bayaq İlham mənimlə bir söhbət elədik. Çox maraqlı bir hədiyə verildi ona. İçəridən göndərilən... Bəli, sayda. 1-2 bizimki, 3-4 qapınır, 5-6 qapınır. Hamısı göndərilir. Bəli, hamısı göndərilir. Amma sonra əlavələr eləmişsiniz yəqin ki, bunu, o heç əlbəti. Bu şəxs yəqin teatr sevən adamdır da, bu hədiyə göndərən. Dostumuzdur, yaxın dostumuzdur. Çünki zövqü var ki, teatral bir şeydir. Yəni, bilirsiniz, belə bizim də sənətimizdə maskalardır da. Türbəzi maskalar, dəyişirsən burada. Görsə, burada quldur obrazı da ola bilər, məlum olar, həkim obrazı da ola bilər. Müxtəlif obrazlar, simalar var. Simalardır. İlham mən, bunu kim hədiyə edir? Deməli, bilirsiniz, Kukla Teatrının indi keçmiş baş rejissoru Elşad Rəhimzadə. Deməli, indi Gənc Tamaşalar Teatrında işləyir. Deməli, tək bunu yox. Deməli, bir dənə də var, dənə mən boyda belə, o qısa görüşlərdə, o özü idarə eləyirdi. O gəzir də, manikənin kimi də. Bu da o balaca versiyasıdır. Bu da balaca versiyasıdır. Böyük qalıb onda hərdən görüşlərə gedəndə istifadə edir, hələ bir ki, mən onun yanında yapacaqdır. Bu nesə dəyib. Yaxşı fantaziyası var özündə, çox fantaziyası var yaxşı. Demək, dostlar, biz bu köşəyə keçirik. Bax, burada da İlham müəllim üçün çox gözəl yadda qalan hədiyələr var. Birinci, bax, bu məni çox cəlb elədi. Ağac budağında İlham müəllimin şəkilləri. Bu tamaşa, bu yaxında tamaşa idi. Bir tamaşaçı gəldi axırda, güllə bərabər bunu da təqdim elədi. Mən də götürdüm, qoydum otağıda, neyinim də, bir də qaytarası dövdüm yaxında. Yəni, tamaşasının, belə deyək, zövqünə fikir verin ki, məsəl üçün, ağac formasında bir suvenir alır və ona İlham müəllimin şəkillərini, müxtəlif obrazlarını bulur. Çox gözəl hədiyədir. Hə, bu deməli mənim əziz dostum bu yaxında da möhtərəm prezident ona şöhrət ordeni verdi, Arif Hüseynovun. Gəlmişdi operada, baxdı tamaşıya, arşımallana, ondan sonra bunu çəkib yağlı boya ilə götürdü. Bəli, çox gözəl işləyir, görkəmli rəssam, həqiqətən çox gözəl işləyir. Bu yuxarıdakı bilirsən də Qurandır geri, o həmişə yüksəkdə olsun Quran geri. Həmişə yüksəkdə olmalıdır. Düzdür,
bəziləri başa düşmürlər amma. Bəli. O həmişə yüksəkdə olmalıdır. İlham əm, həmişə inanclı olmuşsunuzmu ümumiyyətlə? Yəni inanclı olasan ki, qismətin də, şansın da olsun da. O inanc çox kömək edir insan. Əlbəttə, əlbəttə. Çox gözəl, çox gözəl. Bax, İlham əm bunu etiraf edir. Burada da İlham müəllim deməli, bu deməli axırıncı film tamaşadandır. Oğlan deyir, qız qəşəng, ASTV-də Ramiz Mirzayev bir vasitə. Bəli, bəli. Hə, orada mən baba rolu oynayıram. Amma elədir ki, o baba əvvəlcə deməli polis rəisi olub. Hə, o evdə şəkil var idi. Qoyurlar oyundan sonra yada salır ki, dostu ki, sən filan vaxtı polis rəisi işləmsən. Sonra mənim şəkilimi belə montaj elədilər. Axırda da bağışladılar mənə ki, apar saxla yenə özündə. Sabah yenə lazım olar, bir də çəkərik. Yadigardır. Bir dəfə biz otağa gələndə deyirəm, Ayla, bura artıq Novruz bayramı. Yo, yo, bu mandalinlər yeyilməlidir. Yeyərsiniz də, birazdan mandalinlər də yeyərsiniz. Rekvizit deyil, ha, dostlar, rekvizit deyil. Yadında da evləri köndərək, ya da mənə... Mandalin. Bu mandalinlər, o mandalinlərin əmsi oğlu, əmsi qızı da o mandalinlər. O evləri köndərək yarın tamaşasında İlham Ağabey Kemal, Əlava Ağayev və deyirsən, Siyavuş. Yox, yaşamın yeyir. Hamısına, sırayla hamısına mandalini yeyir. Canik mandalini yeyir. Canik mandalini. Ve Yaşar, orada da Yaşar Nuri şeydi, demek ki Surxayzade obrazındadır. Koy, evvelden verim, koy cüvvə, gedəndə yersen de olabilir. Şəxsi eşyalarda. Yo, operatora da olacak, var, var orada, var, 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 var. Guşada da burada portret biz görürük, gözler işlemiş ve mənalar var burada. Ha, o. Rənglərdir də, rənglər. Rənglər, insanın elə bir ki, səmaya bir, sanki dua edişi var. Galaktika, kainat, məna verilir, bilmiyorum, rəssamı kimdir? Rəssamı... Dostunuz deyelim. Bəli, yaxın dostumuzdur. Çox gözəl, çox gözəl. Gül, qalustuq, zat filan hamısı yerindədir. Əladır. Şəxsi əşyalar verilişi davam edir. Biz artıq gəlmişik bizim növbəti mərhələmizə. Sual, cavab mərhələsində və qonağımız İlham Namik Kamal, bizim görkəmli aktyorumuz. Xalq artisti, professor və İlham müəllim, ilk ənənəvi sualım var mənim. Aha. Verilişin adı şəxsi əşyalar olduğu üçün. İlk şəxsi əşyanız yadınızdadır mı? İlk şəxsi əşya, yəni detal olub, yəni teatral detallar olur, necə deyərlər. Mənim yadıma gəlir, o vaxt belə bir aktyorun teatr hazırlayırdım, Rüfət Əhmədzadədən. O əşya, hələ onu özüm aldım, düzün deyim. Belə bir belə qədəş papaq lazım idi. O dadaşbala əməliyyatında vardı belə bir. O papağa getdim, sifariş elədim. Vağzalın yanında, indi də yadımda vağzalın yanında orada bir papaqçı var. O elə ki, onu sonra gətirdim, evdə də saxladım. Sonra verilişlərdə də istifadə edirdim. Amma indi durmur o əşya. Yox, indi də indi o teatr, teatr, teatra başladı. Mən şey deyim də bu dəqiqə o da elə 88-89 o illər idi. O illər idi təxminən yadıma gəlir. Deyirsiniz ki, İlham əmin ilk əşyası, yəni yadda qalan papaq olub. Papaqdır, papaq da ki... O tamaşadan. Bəli, bəli, bəli. Bəs İlham əmin kimsə elə bir əşya bağışlayıbmı? Yəni, təbii ki, birinci mərhələdə biz bunu gördük. Amma yadda qalan da, yəni ki, bu sizin üçün çox, mənəvi dəyər çox böyükdür. Və bir də ki, siz kiməsə nəsə bağışlamışsınızmı belə? Yox, mən də bağışlamışam. Amma indi mən desəm ki, indi məsələn mənə quzu bağışlayıblar, inək bağışlayıblar. bu da bir işdir. Də ola bilər. Bayram payları deyirlər də. Bu indi bu yeyilir. Maddiyyatla bağlı olan yox, belə suvenir kitab ola bilər. Kitab o qədər, nə qədərsiz kitab o. Kitab həddilər də, kitab çox bağışlayıblar, belə həddilər də çox. Deyəsən, Yaşar Nuriyyənin yübləyidir, səhv edilməsə. Orada İlham Namik Kemal danışırdı ki, bu ət söhbəti. Hansı rayona getmişsiniz? Hə, olub. Yaşara da ət qoyublar sizə də. Yaşar deyib ki, yox, bu bizim ailəyə bunu yeyir. Ola qoyun əti yemirdi. O bir adımı gəlir. Onunla payını götürdünüz və Yaşar bunu qaldı. Belə bir şey danışmışdınız. Olub belə bir maraqlı ki. Biraz İlham Məmin, danışaq uşaqlıq illərindən. Mənim maraqlı ki, İlham Namik Kemalın uşaqlığı necə keçib? Dostları kimlər olub? Necə oynayırdı? Ümumiyyətlə, Bakıda mı olub, yox, Şamaxıda mı keçir? Yox, bilirsiniz, biz düzdür, nəslimiz Şamaxın Sarıtorba məhəlləsindəndir, amma elə olub ki, o vaxtı babam burada gəlib mülkülər zat dikdirib, Ağa Cəfər kişi. Bizim öz həyətimiz vardı da, indi Nizam metrosunun arxasında, öz, yəni onun öz pulu ilə dikdirib ki, o manufaktura tacir olub. Bir iki mərtəbəli həyət idi, iki mərtəbəli 7 otaq yuxarıda, 7 otaq aşağıda, hərəsi 3 otaqdan təsəvvür elə.
Həyat köçürmədir ki. Yani. Yox, həyat qalıb, indi bu dəqiqədə qalıb həyat. Arada olacaq. Belə getmirsiniz ora bir uşaqlı yanına. Gəlib belə gəzməyə gedən hamısı dua eləyirlər ki, Allah baba rəhmət eləsin, Allah sənə can sağlıq etsin ki. Yəni ki, biz orada problem yaratmadıq heç kim üçün, hamısı da orada yaşayır. Axund amamdan aşağıda, bizdən bir gün yuxarıda qalırdı, deməli, Həsən Məmmədov qalırdı orada. Hmm. Bu tərəfdə İmran Qasımov, Danalda Cahangir Aslanoğlu, Bəhruz Zeynalov bizi ilə üzbüz, təsəvvür elə, Naraçalan Çingiz Mehdiyev bizim. Bütün o küçə, hamısı sənət adamlardan. Həsən Məmmədovun adını çəkdik. Həsən Məmmədovla ünsiyyətiniz, münasibətiniz necə olub? Hansı bir səhnə, bir olub mu nəsə paylaşmaq səhnədə? Paylaşmaq belə bir səhnə olub. Biz çəkilmişik bir yerdə. O vaxt mən tələbə vaxtı idim. Biz getdik Lənkəranda bir film çəkdi. Orada o da ifa edirdi. Sonra teatrda deyirdi, az qaldı. Teatrda yəni onun işləri. Ona da mən deyərdim ki, imkan vermədilər teatrda işləməyə. Münasibətlər bilirsiniz, teatr aləmi bir balaca mütəqəlqəl yerdi. Bəli. Sonra getdi kinoda elə çalışdı. Amma çox istedadlı oğlan idi, çox tərbiyəli insan idi. İlham Namik Kamalın müəllimlərindən danışmaq istəyirəm. Görkəmli bizim sənətkarlarımız Adil İskəndərov və Rıza Təhmasib. Bəli, Adil İskəndərov, Rıza Təhmasib. Necə oldu proses? Sizi götürürlər İlham Namik? Proses universitet deyəndə İncəsənət İnstitutu idi. O vaxt gəlir, imtihana gəldi. Adil müəllimdir. Yox, əvvəl Adil müəllimdir. İnstitutu götürüb. Ha, o da hər adam seçmədə. Bir, deyim sizə də, birinci imtihanda bir 200 70 nəfər adam vardı. İkinci imtihana qaldı Nidabor, 14 nəfər qaldı. 14 Ələndi. Nəfər. Ha, o göz elə idi ki, o baxan kimi elə bir gələn ki, bilirdi də nədir, nədir öyle. Ha, sonra elə oldu ki, Ədil müəllim bir il dərs deyəndən sonra getdi kino studiyaya və Rıza müəllim gəldi. Zaten o da böyük sənətkardır. Ya. Ha, o teatrda da ki, əlbəttə mənə bilavızda inkişafımda Tofiq Kazımovun çox böyük rolü olub. Yəni, o, axıra qədər. Akademik Milli Dram Teatrı. Bəli, Akademik Milli Dram Teatrında. Öyle mən elə oxuya-oxuya da Universitetin Mədəniyyət İnstitutunun onda tədris teatrı var idi. Bəli, bəli. Yəni, maaş alan tədris teatrı. Deməli, mən ayda 95 rubl maaş alırdım ikinci kursdan. Onda Rahim Hüseynov açmışdı o rektori. Həm bəli, təhsil arasınız, həm də paralel işləsiniz. Bəli, paralel orada tədris teatrında. Mən 95 rubl bilirsən nə idi? Deməli, 95 rubl 47 kilo ət ala bilərdim mən. Deməli, 2 manat idi də ətin kilosu, təsəvvür edin. Görürük. Bir izlə pəkət. Hələ tələbəyə verilən maaş. Bəli. Məsələn, o pula mən hər ay bir dənə kostyum ala bilirdim. 75 rublə kostyum ala bilirdim. Bir 3 dənə çəkmə ala bilirdim ki, xarici çəkmələrdən. Yəni, imkan çox idi. Yəni, qiymətlər bir balaca heylə dövrdür. İndi bir balaca ayrı cürdür. 47 kilo ətə bax. Yemək istəyirsən? Yox. Qoyun əti, qoyun əti 2 rubl idi. Mal əti 1 rubl 90 qəpik idi. Gözəl. Bəli. Çox bolluq dövrüymüş. Yox, qonağım ola bilərdin. O vaxt gəlsəydin. O vaxt sizi kəşfi vaxtlanırdın. İlham əm, adətən biz gedirik Şamaxıya, bizim dostlarımız var orada. Və həmən kətdə mədəsə kəndi. Bəli, bəli. İlham əm də orada qalır. Bəli, bəli, orada bağım var. Gah elə olur ki, biz orada olanda İlham müəllim orada olmur, gah İlham müəllim orada olanda biz orada olmuruq. Bir şey uyğunlaşıb düz gələ bilməmişik, amma hər yer gedirsiniz deyəsən. Hə, gedirik. İndi elə o döndü, sən kompas götür ginəndə. Kompasdan bax ginəndə. Ha, bax, ha, bax, gedə bilərəm ki, İlham müəllim orada olsun. Çox gözəl, sadə bir əhalisi var. Hə, əlbəttə. Məsələn, bir dövr bir şəhərdə böyüdüydü. Sonra, məsələn, ora gedəndə bağa, məsələn, mən hələ bilirdim ki, ancaq qoyun quzu sürüsü belə sürü ilə gedir də. Amma sonra mən kənddə zada görürüm, bu hinduşka da sürü ilə gedir. Qazlar da sürü, bunların hamısının öz, necə deyərlər, dəstəsi var ya bunlar, çox belə maraqlı. Həm də bilirsiniz, kənd elədir ki, kənddə insanlar daha sağlamdır, təfəkkür tərzinə görə. Doğru. Yəni onlarda, bilirsiniz, başqa ikinci fikirlər yoxdur, onlar sağlam. Üzü gəlirsən, düzün deyərlər. Mən məsələn, hər də məndən də incəyirlər, göstərdim niyə görə. Mən madım axı, qırmızı şamaxlıyam axı. Qırmızı şamaxlar belədir. Üzü məsələn nə oldu deyəcək, o dəqiqə üzrə deyəcək. Məsələn, əvvəllər məndən çox incəyirdilər ki, bizdən deyirsən, sonra vaxt keçdiyəcən deyirlər, yoxdur, bu kişi bu düzünü deyir də, bunun düzünü deməsə, yalan, nə qədər insanı malalamaq olar, nə qədər yalandan tərifləmək olar. Hələ mən tərifi qoyuram qırağa, nə qədər yaltaq yetişər.
Ben ne kadar yetişir? 1'di, 2'di, 3'di. Adam utanır ya danışmak. Necə gözəl məqamat oldu İlhamdan, həqiqətən. Bir de o chatdə mən fikir vermiş. Orada bir 3 gün qaldıq deyəsən, 3-4 gün. Səhər tezdən, bilmem saat sübh çağıdı, 7, bilmem. Çıxdıq qapıya, görəm ki, mənzillərin qarşısında qadınlar durublar, yeri süpürürlər. Bəli, bəli. Tezdən, bəli, bəli. Hava da qəşəng idi, bir də həvəsindən bir də. Çox belə təbii bir həyat yaşanılır orada. Mənə gəlir ki, ömür də elə yerdə uzana bilər. Ömür. Əgər səni rəncidə gətirməsələr, ömür hər yerdə uzana bilər. Əsas odur ki, rəncidə gətirməsinlər. Bəli, adam benzirən olmasın. Mən istəyirəm ki, İlham Kəmalın, təbii ki, bütün tamaşalara toxunmağa çalışacaq, amma evləri köndədən yarıda çox gözəl bir aktyor heyət, ansamblı var idi. Həqiqətən, Ramiz Həsanoğlu çox gözəl bir komanda yığmışdı. Bütün kalifeylər və orada İlham müəllimin də aforizmləri, bax, bugün dilimizdədir o sözlər. Calik mandalini ye. Bax, burada da İlham müəllim. Sonra, məsələsin orada, caliklər ardımca, sonra bu mənəm, əndi həqiqiriniz. Yox, bir proximat edeyim. Proximat edeyim, bax, mən də məsələn, həmişə deyim ki, Pirojina tort var, bir dəyə buna proximat edeyim. Yəni bu, burada şikolat var, onu proximat edə bilərsən. Proximat edəmək olar da bunlar. Əlbəttə olar, problem yoxdur. Yəni bax, bu misralar, bu statlar İlham Əlimdən qalmalı, həqiqətən. Vahşey, hafiz 9 var. Bülmə, adam bizim bir şəkildə yox. Bizim kvartal 906'dır, ey. 906, mənə görə ki, məni zədə o ismi çox görür. İsmi çoxu mənə görür. Güzələr, ey, cəni güzələr, mandalin. Gələ. Nə güzələr, ey. Aydan, ey. Meclis tutarandan sonra güzəliyik. Gələ, bax da, mənə... Ayın 3-i, 5-ci mikrorayon, Şadlıq evi, 6-sı köyünü intürüz, yuxarı zat. Bu xalta məni laf dilxar elədi ya. Deməli, 7-si Messinin kiçik toy meclisi, 9-unda da biz ona da göy kitabı. Ay can, ay can. Burasında o buraya. Bu da her birinci mərtəbə. Birinci mərtəbə bərbərxana, getdi ye. Yaxşı qadın bərbərxanası, yoxsa kişi bərbərxanası. Ana burada yazılmayıb qadın kişi, ya. Yox. Keçmədi. Məsələ ondadır ki, bu evin birinci mərtəbəsi qadın bərbərxanasıdır. O evin kişi bərbərxanasıdır. İndi biz nə bir yansındadır? Keçmədi, sən orada sən. Neyini yoxdur? Ana professor gəlir, biyabır olduq sənin. Salam mələkim. Salam mələkim. Salam mələkim. Hə, necə gedir yelçiliyə? Gedməyinə... Profesör müəllim, gedməyinə gedirik, ey. Amma məsələ bir balaca... Qaçıq kimi dolaşıq var. Nə olur? Bilmirik, bu evdir, ya o evdir, o yoxsa bu evdir. Bu o evdir. Cəniflər, çox-çox üzr istəyirəm ki, mən istər-istəməz siz söhbətinizi eşitdim. Siz deyəsən, elçi gedilədiyi yetindəsiniz. Yanılmıramsa, yanılmıramsa, ünvanı çaşdırmışsınız. Haa, çaşdırmışsınız. Ardımcan! Paşa Paşayiç, sizi istədiyiniz yerə çatdıracaq yiyib içəcək bir yerdə. Paşa Paşayiç? Bəli. O kimdir? Bəndi həqiqiniz. Cəniklər, ardımcan! Şad olaram. Hop! Ne qəddər! Poetik bir ifadə təmirimizin mayası. Bəs bu? Sırxayzadə müəllimin uşaqlıq qoşu. İcazənizlə. Götürün, götürün. Ha, buyur, buyur. Yəni, icazənizlə prop nimat edeyim. Mən istəyirəm, biraz o tamaşaya səyahət edəyək. O, məsəl üçün, görün orada kimlər var ya, Yaşar Nuri, improvizələr idi mi onlar, yoxsa? Yox, bilirsiniz, orada əlbəttə Anarın qələmidir, Ramiz Həsənoğlu ilə Tariyel Vəliyevin çox böyük zəhmətidir. Əlbəttə, bilirsiniz, rejissorun da əsas qayəsi odur ki, o rolü düz bölsünlər. Rollər düz bölünüb orada, ətrafda da. Görürsün, orada Hamlet Qurbanovdan tutmuş, Səməndər Rızaev, Siyavuş Aslan, Əliqa Ağayevın balaca bir rolü var, amma ben görür gözəl ifa eləyir. Yəni, hər biri orada bütün ifa eləyənlər. O da birinci, deməli, o vaxtı 81-ci il idi, deməli, 81-ci il idi. Deməli, belə qərar gəldilər ki, tamaşa hazırlasınlar. Yəni, yeni ildə konsert yox, tamaşa olsun, ayrıca, amma konsert ayrı olsun. Bu tamaşa da birinci oldu.
Ondan sonra çox tamaşalar hazırlandı. İndi bu gün də Sabah Studiyası yeni elə. Bax bu ildə 12 il deməli. Bizim axırıncı tamaşa Sabah Studiyasında Bəylik dərsini çəkmişdik. Bəylik dərsini Ramiz Həsənoğlu ilə birlikdə. İndi Bəylik dərsindən sonra 12 ildən sonra biz deməli Sabah Studiyasında bu il Oğlan İgit Qız Qəşəng tamaşası, tamaşasını çəkdik. İndi 2 dəfə artıq nümayiş edib. Maraqlı bir Cahangir Novruzovda var. Ya, yəni bu gündür, bu gün. Yəni bu gün həm qəhrəmanlıq, gənclərimizin öz qəhrəmanlığı, həyatda olan onların nə tər deyirlər, sevgi macəraları çox belə bir əsərdir. Studiyası çox maraqlı tamaşadır. Amma evlərə köndürən yanda məsəl üçün orada bir səhnə də var. İlham Məmmədlən Əlahə Ağayevin səhnəsi. Burada artıq aləm qarışıb. Cari mandalini yiyin, ağzına qoyur. Onu da yox, düzələr, düzələr. O da toy qutarından sonra düzələcək. Yəni o Siyavuş Aslanla orada çox gözəl. Yox, çox orada. Atabala Səfərovdan bəli. Bərbər səhnəsi. Üzünü qıxdırmaq əvvəli. Yəni, bilirsiniz, elə oldu ki, doğma oldu da. Elə bir günən ki, tamaşaçı için tamaşaçı onların hamısını doğma. Belə bilirsiniz, o ki, tamaşa hazırlayanda istər teatrda olsun, istər orada hoqqabazlıq olmadı, təbiyyəli oldu, o insanlar onu qəbul edəcək. Mənə gəlir ki, çox gözəl bir, həm il idi ki, o ildə ki, aktorların da bir fəaliyyətli vaxtı idi. Bəli, bəli. Çəkilişlər çox idi, tamaşalar çox idi. Bilirsiniz, o dövrdə mən istədim ki, kinostudiyada, yalnız kinostudiyada 5 bədii film çəkilirdi, 4 tane de televiziya filmi çəkilirdi. Buradan götür. Azərbaycan televiziyası yeganə tamaşaları ASTV hazırlayıb da həmişə bilirsiniz. Bax indi bu gün bir 8-9 kanalımız var da. Hansı kanal bir dana tamaşa hazırlayır? Hansı kanal maraqlı? Ancaq qeybət lazım olmayan, bilirsiniz, insanları belə ikrah hissi doğuran, nə bilim, analardan atalara, atalara, gəlinlərə, qadınlara çox nifrət doğuran gelişlər var. Layihələr olur. Hərdən mən məsələn düşünürəm ki, bizim hərdən sənət adamları da gidib orada otururlar. Mən heyrət edirəm. Heyrət yox, mən düşünürəm, bunların yiyəsiz adı yoxdur görəsən. Bunların uşağı, evdə həyat yoldaşı, arvad. Kisi gedmə, ayıb da axı, sən yaraşma, sən dövlət sənə vaxtında fəxri adda verib, nə tər deyə hörmətli olmasa. Bilirsiniz, xərcləyir insanlar elə bilir, xərcləmir. Bu insan elə bilir ki, oyla məşhur olacaqlar. Elə, oyla məşhur olmuyor. Bəlkə istəyib qonşular, bəlkə vaxta qədər tanımırlar olar. Yox, həqiqətən də o adam gözdən salır. Yox, ayıbdır. Ona görə də mən İlham Namik Kamalı çox istəyirəm ki, o belə şeydə çox fikir verən insandır. Deyil, o yeri deyil. Yeri deyil, aktyor öz yeri var. Aktyor bir harada nə danışmaq lazımdır. Səhətkar, ümumiyyətlə, aktyor qoyuram, orada başqa sənət nümayəndə tərzə. Olmaz. Öbürüsü, indi mən deyəcək, teatrlarda dəyişir mövqeyini axı, mən sizə deyim. Məsələn, bizim dövrümüzdə, mən sənə səmimi deyim, biz məsələn, bizim üçün iş əsas teatr idi. Teatrdan sonra mən əlbəttə çoxunu dəstəkləyirəm. Aktor televiziyada çəkilməlidir, radioda getməlidir, filmədə çəkilməlidir. Amma teatr əgər sənin əsas işindirsə, sən o işi nə tərdilər, körramayasan gəlir. Mən məsələn, burada tamaşa götürmüşəm, tutaq tamaşa. Hı. Biri gəlir, qrupa. Yox, biz gəlir, bir qrupa xinəyə getməlidir. Bir nəfər deyir, 200 küfür xinəyə, biri nə bilim tamada getməlidir. Amma bunu git baş, məşqdən əlavə də, yəni bunları yığışdırmaq olmur. Hı. Amma bundan bərabər, indi möhtərəm prezident maaşları da artır bax. Hərəsi mindən yuxarı maaş alırlar. Onda nə ehtiyac var? Yox, elə deyil. Məsələn, onda çıx get teatrdan, qoy rahat işləyək də burada, normal. Yox, teatrda nəyə görə qalır? Mənə havaqsa, mənə fəxri ad versinlər, dəhşətdir bu yey. Nə yoğurdum, nə yaptım, amma hazırda köy, bax, belə bu münasibət Azərbaycan teatrını günü-gündən dağıdır. Və bu rəhbərlik də bunu üzrə bilirsiniz. Deməli, burada təmənna var da. Mən tutaq o aktyoru və aktrisanı mən gətirə bilmərəm. O artıq işini görüb orada. Təmənnalar birləşir. Yəni, səhət qalır arxa planda. Bəli, bəli. Vay o gündən. Bəli, vay o gündən. Elə vay o gündən. Vay o gündən. Bəzi səbəbi deyir. Gülə-gülə deyirəm. Vay o gündən. İlham müəllim, mən onu çox istəyirəm ki, o, bundan öncə də o Mədəniyyət Nazirliyinin vaxtında da o yazılar yazmışdı, hətta qəzetdə çıxmışdı. O problemlərə toxunurdu. Yox, düzün deyirsən görəydi. Bir adam bunu demirdi. Ha. O çıxandan sonra deməyə nə var ki? İlham müəllim onu vaxtında deyirdi. Yox, teatrda qayda qanun olur. Bəli. Teatrın öz qanunu. Bəli, mən demirəm ki, teatr məşğul qutadı, çıx ki, çəkildi. Sənə deyir, yox, niyə görə həmin gün
O zəng eləyir ki, mənim orada bir seriala gəl. Sən niyə serialın yangıdır, özü belə kişildirsən axı? Niyə görə? Məşqimiz qutarıb gedib çəkilirəm, niyə çəkilmirəm? Məşqdən sonra, teatrdan sonra? Mən elə bugünkü gündə, benim çəkilişə gedmirəm, bir verilişə gedmirəm, hər yerə gedirəm. Amma o vaxtda mən heç yerə gedmirəm. O həm də həm teatra hörmətsizlikdir, həm də tərəf müqabilinə hörmətsizlikdir. Yox, birinci özünə hörmətsizlikdir ki, sən sənəti, sən öz sənətinə nifrət eləyirsən. Sən bundan bir nə deyirlər? Rusça bir proxodim sözü var elə. Üzr istəyirəm. Yəni elə bir də sui-istifadə edirsən ki, mən amma peşəkar elə olmamalıdır. İlham mən o qədər dəqiq toxundu hər şeyə. Problemlərə və yox, hələ bir yan da keçdim. Yan da keçdim. İstəyirəm kişilər tamaşasından danışaq. Orada Hüseyin Ağa bacı. Hüseyin Ağa bacı, hə? Yəni orada İlham mən o obrazı çox gözəl canlandırıb ki, yəni o evdar kişi obrazını qadın və orada bir söz var. Hüseyin Ağa bacının bir sözü var. Mirvari Novruzova'yla o səhnəsi var, qayınması ilə. O deyir ki, get çöl işini gör, köçənin adını, deyir ki, ay arabası, elə bilirsən ki, evin işi, çöl işindən asan işdir. Sən bilmirsən evin işində. Yəni o doğrudan da arada mən də bir gün ev işlərinə kömək edəm, görürüm, evin işi o qədər çətindir ki, təmizləmək falan şey edəm. Yəni, o obrazda, çox gözəl obraz əslində. Necə oldu İlham mənim o? O, deməli, Allah qəni-qəni beşdi eləsin, Rüstəm Əhməd Bəyovun layihəsi idi. O, televiziya rejissoru Kərim Kərimov idi. Altay Məmmədovun bilavasitə kişilər komediyası idi. Onu indi çəkdiyi o vaxt bilirsiniz ki, pambıq məsələsi vardı. Onda pambıqçılıqla möhkəm məşğul oldu Respublikada. Və demək olar ki, biz hara getdik ondan sonra dedilər ki, valla bizim regionun da Hüseyin Abadçısı var. Gene evdəsən. Abala, ay oğul, bir insafa gəl. O qız səhərdən axşamacan, o traktorun belində əldən düşür. Körpəli də axı, biraz da çöl işinə sən ged o evdə otur. Sən elə bilirsən ki, ev işi çöl işindən yüngüldür. Səhərdən bir or dincəlməm ki, nə var nə var, sənin qızın gəlsin, rahatlıq tap. Kiri, yekə kişisin, kiri, sənin ölümünün nə? Vermir, vermir, sənin evdə nə işin var? Bütün cəmaat köydə çəməndədir, o da şəhərdən də tökülüb pəhlələr gəlir. Belə gözüm aydın, şəhərdən də tökülüb pəhlələr gəlir. Bir əməlli iş versinlər, gedir. Hədi görüm, sən nə iş istəyirsən, hə? Baxça midir, yasl midir, bədəbə dayaqda sekreter maşinist. Kiri, insafın olsun. O yerlərin yələr var, orada qızlar, gəlinlər işləyir, sənin yerin deyil o. Çox belə gözüm aydın işləyib, mən rəxşəndə xanımçı üçün pambıq yığan dövrə. Niyə pambıq yığmağa aiddir? Pambıq, pambıq arvat işləyib. Buna bax, buna bax, buna bax, tay mənim sənə heç sözüm yoxdur, heç sözüm. Darçın xala, sənə min dəfə demişəm ki, bizim ailəmizin daxili işinə qatışma, qatışma. Qatışma da! Kiri, insafın olsun, insafın olsun! Nə olur? Sənin yerinə mən xəcalət çəkdim. Niyə? Niyə? Ölürəm, utandığımdan doqqaza da çıxa bildir. Kiri, səni kişi sahib o toya düyünə çağıramdır. Çox gözüm atırdı, heç çağırmasınlar. Allah şükür, cırmağa lezimiz var, sındırmağa qozumuz. Ay, mənim bədbəxt balam, ay, mənim bədbəxt qızım. Ay, arba, qızla nə olur, hə? Pişmişim pişirdən, paltarın yuvran, xorəyim pişirdən, inəyini sağıram, qatığını çalıram, hə? Bəsdə, kiri, kiri! Orada da var, yəni. Deməli, bu qiriyyətinə sığışdırmır getib işləsi, amma deyir, burada evdə bu işləri görür. Bu da bir paradoksdir, belə baxandı, paradoksdir. Amma o işi də heç asad deyil, çünki uşağa baxmaq. Dəhşət deyil, uşağa baxmaq. Orada bir yer var, o gələndə də istifadə edirik. Orada indiki xanımlar da evinə gələndə ki, o birinə duz döydürür, birinə nə bilim, ək çəkdirir, birinə su gətirdir. Bu da istifadə edir. Bu da istifadə edir, yəni. Hacı baba Mavrov orada gəlir, bəli, yaşar, Hacı baba. Sonra orada sizin, məsul Hacı Bəyov. Hə, bəzi Hacı Bəyov, bəli. Ona səhnəniz var orada, onu yıxırsınız yerə, qolun vurursunuz, o da gözləmir ki. O buna anonimka yazdırmaq istəyir, görəyə bu necə, deyir ki, yaz filan kestən anonimka.
Deyir, mən yazam, mənə bu yaza bilmərəm ki, o bir aralandı davet şöyrə. Və o da, məsəl üçün, o şəşir ki, bu adam onu döyə bilməz, ama bunu vurub yıxır yeri, çox maraqlı biri. Arvadımın sədir olmağını istəyirsən, bir əli boyda kağız yazmaq istəyirsən. Bu arvadım, rəxşəndə ciyər yanmış ilə bacılıq da axı, bacılıq. Korkarsan arvadım. O kaynanam ile birleşip beni evden kovarlar. Korkursan. O da beni öpüldü. Sana ne? Dilerim lan! Dilerim lan! Kül bağışı da bu zəhmətkeş adamdır da, bu üç tane elə uşağı var, bu hər tərəfli kişidir ve belə... Əlbəttə ki, hər tərəfli. Və İlhamdan, ben baxdım, dublaj işinlerle de məşğul olmuşsunuz və qəm pəncərəsində, orada məsəl üçün, Mərahim Fərzəlbəyovu dublaj eləmişsiniz. Mərahimi mən tək qəm pəncərəsində yox, ölülərdə də. Bəli, bəli, bəli. Mən Mərahim özü də elə... Sizin səsiniz çox oturur ona. Oxşamır, mən onu elə səslə, onu necə deyərlər, çalışmışam. Özü də bu iki gündə, düzdür, bir iki kərəm qonağı verib, amma azdır. Hə, azdır, çünki o qonaqlarını çox... artırmaq lazımdır. Çünki, çünki o çətin məsələ idi orada. Məsələn, elə deyir, Mərahimdə, məsələn, elə deyir ki, məsələn, danışır, sonra... Belə ağdı. İndi o boş yerləri mən gəlir elə mətinləyə bilmirəm. Nəsə bir şey eləyədim ki, o Mərahim olsun da, yox. Yəni, o olar yəni. Güllələmə təxirə salınırda da var. Bəli, bəli. Bəli, bu dublərdir, bu səsləndirmədir. Dublər tamam başqadır. Aha, səsləndirmədir. Və ötən il dünyasını dəyişdi məşhur sovet aktrisası İrina Mirashnichenko. Mən onda İlham Əmrlə biz danışdıq. Sən demə İlham Əmrlə ondan bir yerdə filmə də çəkilib. Azərbaycan filmidir təbii ki, amma o film çox göstərilməyib. Bilirsiniz, tək Azərbaycan, həm də Rusiyanın Azərbaycandır. İki seri qəribə adamdır. Onu bizim böyük rejissorumuz Əjdər İbrahimov çəkdi. İndi məsələn, Moskvadan onu Kultura kanalında o filmi göstərirlər. Amma o ki, Əjdər mənim çəkdi, sonra onu burada səs dublaj eləmədilər, yəni səsləndirmədilər. İndi də bilirsiniz ki, kanallardan ancaq Azərbaycan dilində gedməlidir. Nə Əjdər məndə, nə oğlu var, nə qızı var. Bir adamı yox olmayıb da. Yəsin, yoxdur film. Olsaydı, bir adam bu dublaj eləyərdi, Azərbaycanda deyilərdi. Çünki orada çəkilən adı, Turabı orada da çəkildi, mən çəkilmişəm, Əjdər məndə çox adamlar. Niyə elə, Grigori böyük aktordur. Bəli, bəli, baş olmalı. İrina Mirov çox böyük aktrisadır. Bu film burada da gedə bilər, amma deməli, kimin ki yiyəsi yoxdur, o yatdı, onu yaddan çıxardacaqlar. Yada da salmayacaq. Acı bir məqamdır. Biz o tür film çəkək, amma film qalır. Yox, acı yox. Mən deyərdim, dəsmalsız ağlamaq məsələsi. Bu əslində dəsmalsız ağlamaq. Dəsmal deyəmək çox olmaz. Слышно о твоем подруге? Очень рад тебя видеть. А кто эта красотка? Познакомь. Айтен. Это дочь Реджепа. Миллионера? Мой приятель Абдурахман. Инженер. Я и прежде встречал вас, но вы не замечали меня. Извините, идем? Прости, Абдурахман. Иди, иди. Ай да, Ахмед, какую птицу отхватил? А еще говорят, чудак. Вот так чудак. Угодил в самое яблочко. Молодец. Умей рисковать, а иначе не проживешь. İlham Əm, İrina Mirashnichenko çok güzel kadın idi, aktrisaydı. Onunla tərəf müqavilə, ünsiyyət necə idi? Hər hansısa bir xatirəniz var mı? Bilirsiniz, peşəkar insanlar çok belə maraqlı olurlar. Onlarla bilirsiniz, orada sərhəd yoxdur. O da görürsən ki, bu peşəkardır. İstər elə Grigori özü də bizim yerlərimiz var. Onun nə qədər yerlərimiz var. Çox maraqlı idi. Elə niyə elə götürürlər? Elə qaynanada. İnara bu... Xuliyev. Rusdur. Dedi, bu Azərbaycanlı deyir ki, başda mənə. Açanay Ruska. Hə, belə baxırdı, o dəqiqə bir-birini başa düşürsən də yəni. Yəni, peşəkarın arasında dil məsələsi, dəqliyyatı yoxdur. Elə gözündən bilirsən ki, bu nə istəyir və yaxud səhnədə. Aktörün gözündən bilsən ki, bu nə istəyir, nə istəyə bilər, nə deyir sənə. Artıq burada sənət və peşəkarlıq. Ancaq peşəkarlıqdan söhbəti gedir də.
İran Quliyeva ilə necə idi? Tandeminiz çox qəşəng alınır. Çox maraqlı. Münasibətləriniz yaxşı idi? Çox maraqlı, çox maraqlı. Əlaqə yoxdur əlinki. Əlaqədir, gedib gəlmirik. Bilirsiniz, o arada görürsün nələr İncilik oldu. Olub, sonra müstəqillikdən sonra bilirsiniz, tamam demək olar ki, ara tam kəsildi. Səhnə arxasında, belə deyək, çəkilişdə, kamera arxasında siz, Nəsibə xanım, o necə idi? Orada hansı bir yadda qalan xatirə var mı? Xatirə ki, səmimiyyət var orada da. Çünki indi o film bilirsiniz ki, Nəsibə xanıma nətər deyərlər, o həsr olunub, o, o da böyük sənətkar idi, magikan idi, çox böyük, magikan idi, çox böyük. Gülüş qayıçamız. Ha, bəli, ha, onun özünün də elə münasibəti elə idi, hamımız elə, onun elə bir gibi balası kimi orada, doğrudan belə, övladı kimi, o cür. Ona görə bütün qrupa çox sağlam qrupa idi, hətta da sağlam qrupa idi. Nəsibə xanım sizin bir çox səhnələriniz var. Çox. Qaynından əlavə bir tamaşada da var, yuvarsik səhnə də var, Astrid'də bir çox işlə. Deyib, bütün yeni illərdə nə qədər çəkilmiş. Hətta bir yer var yadımdadır. Yalnız mavi ışıqdadır, mən güya bu mənim qaynananda mişarla kəsirəm eləyəm. Hə, onu deyəm, mişarla kəsirsiniz onu. Yox, çox deyir. Yox, Nəsibə xanımdan üstlər səhər görüşlərində komediya aləmdə ondan əvvəl. Çünki o vaxt elə idi ki, Nəsibə xanım musiqili komediyadır, mən akademik dram teatrında. Amma televiziya, gömüzdə yenə də Azərbaycan televiziyası deyəndə var. Yığma milli futbol komandası demirik. Ən yaxşılarını gətirir, yığır bir yerdə. Tamaşaçı ilə maraqlıdır. Mən deyirəm, bax, elə, bax, teatrlarımızda gerək indi ha vaxtsa belə bir layihələr eləsin ki, bax, ola bilər Gəncədə elə gözəl aktyor var. Sumqayətdə bir gözəl aktyor var. Və yaxud gənc tamaşaçılar teatrda. Bunları yığıb bir yerdə bir, elə bir, bilirsiniz, top komanda deyirlər. Top komanda həm də biznes komandası. Ona o tamaşaçı da sevib gələcəkdi ona da. Amma indi belədir ki, tamaşalarda iki nəfər belə bilirsən normal belə yüksək səviyyədə qalanı baxırsan ay Allah. O güclə bayaq dediyimdə o güclə gələ burada baş girəyənlər nə qədər 1-dir, 2-dir bəyə. Çox təəssüf ki, amma doğrudur. O çox yaxşı təklifdir ki, hər teatrdan istedadlı aktyorlar yığıb maraqlı bir milli tamaşa. Və milli komanda da, milli teatr komandası da elə bilirəm. Bəli. Çox gözəl təklifdir. Mən düşünürəm ki, İlham müəllimin təklifi dəyərləndirilməlidir. Onuncu ya 9-cu illəridir. Mən Space TV-də işləyəndə onda Astrid'dən gəlmişdi Marif, rəhmətli Marif müəllim ssenarist, bir də Nazim müəllim rejissor. Onlar bir desən yeni il filmi hazırlamaq istədilər. İki seriyalı filmidir. Show Qərib adındaydı. Mən elə fikirləşirəm Show Qərib. İndi mən özümün yadımda qalmayıb, İlham müəllim də yadımda heç qalmayıb. Orada mən çox gözəl əslində heyət var idi. Afaq Bəşir qızı, Yaşar Nuri, Natiq Fərzəliyev. Hətta mənim yadımda ki, İlham müəllimi mən qarşıladım. Alif Həkimoğlu, onda həm aktyor, həm prodüser idi. Alif Həkimoğlu. O Səməd Vurğun bağının yanında ev tutmuşdular. Çəkilişlər orada baş verirdi. Və mən gəldim, İlham müəllimi qarşılamaq lazımdır. İlham müəllim qara bir maşınla gəldi, sürücü gətirdi İlham müəllimi. Mən oradan götürdüm, apardım. Otaqda da Afaq Bəşir qızı, deməli, kalbasanı doğrayıb buterbrot hazırlayırdı hamımıza. Hə. Yəni necə o belə həvəslə hazırlayırdı? Yığırdı bu sənin, bu sənin. Sonra Natiq Fərzəliyev oradan şirniyyat gətirmişdi. Düz İlham mənim yeməmi, tox gəldi onda, yeməmişdi. Amma həmin otaqda proses yanıma gəlir ki, Yaşar Nuriyev verir kalbasa çörək. Çox doğma bir atmosfer var idi. Amma o təəssüf ki, o film elə bir dəfə deyəsən getdi. Valla mən onu yadıma gəlir, amma göstərmirlər onu. Mən otora gəlir. 2009 ya 10 idi bu yadıma gəlir. Ola bilər əcnəbi ölkələrə satıb. O yayın bəlkə də arxivdə qalır, amma həmişə problemlər işıqlandırılanda, bax, onu düzü toxundu İlham müəllim. İlham müəllim ona reaksiya verib. Nəsə bir, məsələn, o vaxt bir yazı da getdi, qəzetdə biz onu oxuduq. Köhnə dövrdə o problemlər Mədəniyyət Nazirliyində və s. İlham müəllim hər şeyə biganə yanaşmır. Hətta bizim sənət dostumuz Ənvər Həsən xəstələnmişdi və o xəstə olanda da İlham müəllim maraqlandı. Yəni, bu diqqət çox vacib. Adamlar ötüb keçir, heç fikirləşmir. İnsandır. Həmişə belə diqqətsiz olmuşuz İlham müəllim. Bu bir xarakterdir. Yox, əlbəttə, əlbəttə bilirsiniz, tərbiyədir. Olmaz sözüdür, ailədən gəlir. Məsələn, o insan ki, olmaz sözünü uşaqlıqda eşitməyib, o elə gedəcək. Elə gedəcək. Mən keçən səbədə qayıtdım, dedim, valla, hansı sənətdə işləyirsən, istəyirsən, səhiy olsun, təhsil olsun, incə sənət olsun, hər bir fərd öz tərbiyəsini gətirir ora.
O bilir ki, tutar ki, sənət adamıdırsa, o bilir ki, nəyi demək olar, nəyi demək olmaz. Nəyi eləmək olar sənədə, nəyi eləmək olmaz. Və yaxud çəkilişdə. Ona görə buna fikir vermək o çətin, ağır məsələdir. Bizə bizim ən problemli məsələlərdən biri də teatrda tamaşaçıların teatral olması. Mən dəfələrlə görmüşəm. Bütün teatrlara gedirəm İlham əm. Hamı zəng də gəlir, telefonla danışan da var, popkorn yeyən də var, nəsə yeyir, nəsə konfetin cırıltısı götürüb aləmi falan. Və bu yaxında tamaşaya toxunduq. Bizim Don Kixot İlham mənim çox maraqlı tamaşadır. Mən qızımla getdim, İlham mənim sağ olsun bizi dəvətlədi. Mən orada zövq aldığım yerdə gördüm valideyn ki gətirib uşaqlarını. Bunlar arada adam gözüm bələldi ki bəlkə başa düşələr. Ay balam sən gəlmişsən və tamaşaya bir diqqət elə. Teatrda tamaşaçının nə vaxt belə deyək maariflənməsi olacaq. Bax, yox, bilirsiniz, maariflənmə deyəndə indi o ki, Don Kixot o axşam tamaşasıdır. O yeganə bizim dövlət kukla teatrının axşam tamaşasıdır. Qanunla ora valideyn gəlməlidir bir 10-cu sinif uşağı ilə. 11-ci sinif uşağı ilə də, yəni o cür. Çox xırda uşaqlar olmasın. Hə, bəzən görürsən ki, o adı kukla teatrı, elə kukla teatrı gedim də. O zaman o elə fikirlər var ki, onu o biraz nəfər deyərlər, olub, məsələn, olub-olmasam, elə olub ki, məsələn, universitetlər gəliblər, tamam ayrıdır. Amma bəzən də olur ki, uşağını götürüb alacaq, uşağını götürüb, uşağı bilmir axı, Don Kixotun problemini nə, Don Kixotun və yaxud orada elə bir siyasi məsələlər var, məsələn, dövlət məsələləri var, zarafat var, məhəbbət var, onu uşaq başa düşə bilməz. Ona görə gərək tamaşaçı da ona riayət eləsin ki, baxsın ki, hara gedirəm, hara gedirəm mən. Bəli, bəli. Mən hətta bu yaxında Yux teatrında bir tamaşaya baxırdım. Medeya tamaşası. Təbii ki, bu biraz bəli. Düşündürücü fəlsəfi. Gülzar Qurbanova və Sonaxan Mikaylova. İki aktrisa. Orada yanımızda bir qadın oturmuşdu. Gördüm, bu elə... Mən deyən tamaşa deyil. Su istəyir, hə? Darxır, bu. Deyirəm, xanım, nə olub? Deyir ki, bu gülməli deyil, axı. Deyirəm, siz bu bilet alınız. Bilet alıb, ha. Pul verib, bilet alıb. Özə tək deyil, bir 5 nəfər. Deyirəm, deyir ki, hə, mən tək deyiləm, bu adamlardan bilet alıb gəlmişik. Deyirəm, bilet alanda bu tamaşaya baxmırsan ki, burada nə yazılıb. Medeya, bu fəlsəfi, heç mən 5 dəfə baxmışam, tam başa düşə bilmirəm. Yəni, hər dəfə bir detal. Dedi, yox, bu gülməli deyil. Dedim, bu gülməli deyil. O hələ bilir, Məryəm xanıma gəlib. Valla, durdu getdi. Yəni, özə pulla verib, biri var dəvətnamə verib gətirəsən, biri var pul alıb gəlib bu adam. Yəni, bax, belə bir faciəvi bir durum var. Amma mən Rusiyada, biz Moskvada 2018-ci ildə bir tamaşada olduq. Tək mən deyildim, Mehriban Zəkil də oradaydı. Tamaşada o qədər sakitçilik idi ki, mən udqunanda səsim yayılırdı. Utanırdım, mən. Gör, mənim udqunmamı eşitdi hamı. Yəni, milçək uça bilməz. Mən istəyirəm ki, mən teatrlarımıza belə tamaşaçılar arzulayıram. Əlbəttə, teatr. Aktyor üçün də bu lazım deyir. Çünki bəzən özü, aktyor özü deyir, şey, roldan çıxıb deyir ki, yəni göz bərəldir ki, yəni, telefonun səsini almaq lazımdır. Yəni ona görə biz bu məsələlər çox çətindir. Çünki bunu bilirsiniz, düzdür, onlayn biz bilet satışı güya deyirik. Amma onlayn bilet satışı yoxdur, mən satışı deyirik. Yenə də aparırlar inzibatçılar faizə bilet satırlar. Onlar da idarə də onun faizini götürüb, bu faizlə olanda bu kökdə də olur. İlham Namik Kamal Merlin Monroe ilə rəqs edib, yanınıza gəlir. Nobody else but you. I wanna be loved by you.
Mən İlhamla Mükəmməl belə biləyəm ki, heç kimdən problemi olmayan, kinli, paxıllı hiss olmayan bir sənətkardır. Amma bu yaxında bir problem oldu. Düzdür, indi o da bizim sənət dostumuzdur. Mən fikirləşmək istəyirəm ki, görürsən İlham müəllim Əbdül Mahmudovla barışıq olubmu yoxsa? Köpüsündə o küsməmiş heç vaxt. Nəsələn, o bir balaca bir atışma oldu, söz atışması. Yox, mən çünki mən deyirəm, İlham müəllim elə insan deyil, o küsülü qalan falan. Yox, heç mən. Heç kimdən problemimiz? Yox, ayıb, doğru. Dediyim kimi. Uzağa bir daha mandalin verəcəyim, yiyəcəyim. İlham müəllim, mütaliə eləməyi sevirsinizmi? Hal-hazırda. Əlbəttə. Ən sevdiyiniz yazıcı? Çexov. Bəs bizimkilərdən? Cəlil Məmməqlizadə. Bu Sabir isə də Sabir. Ömür deyil mənim üçün deyil, Zərifə Sabir də həmişə. Ən çox sevdiyiniz bəs şair? Rəsul Rıza. Rüfət Əhmədzadə. Əla. Amma belə bir sevdiyiniz şeir varmı ki, həmişə onu tez-tez deyirsiniz? Onu ürəyimdə deyirəm. Bəs sevdiyiniz bəstəkar? Bu bəstəkarlarımız bir Üzeyirdir də, Üzeyir bəy. Ən böyük Üzeyir bəydir. Brilliant qaşımız. Hə, o Üzeyir bəy. Əlbəttə Qara Qarayıdır böyük münasibət. Fikrət Əmirov da. Elə bizim elə. Mən, məsələn, miniatür teatrında mənim 32 dənə tamaşaba musiqi yazdı Cavanşir Quliyev. Mənim yaxın dostum Eldar Mansurov. Bəli, bəli. Əziz dostum yəni. Hətta İlham mənim arada musiqili ifaları da var. Onun da bəstəkarı Eldar Mansurovdur yoxsa? Eldar da var, çox var, çox elə. Bəli. İlham Namiq Kamal insanlarda ən çox qiymətləndirdiyi keyfiyyətlər nədir? Düzgünlük, yalan danışmamaq. Səmimiyyət, əssalam. Bu gün teatrımızda nə çatışmır sizcə? Repertuar kasadlığı var. Bəs İlham Namiq Kamalın ən müsbət və mənfi cəhətləri? Bu ki, mənfi də müsbət də qırmızı şamaqlı olmalıdır da. Sözü demək. Demək. Qırmızı-qırmızı demək. Aslında bu mənfi deyil, aslında bu müsbətdir. Elə bir-birisi axı cəmat, cəmiyyətin çox hissəsi bunu mənfi qarşılayır axı. Demə genən də, demə. Deyinən yaxşıdır. Mən yaxşı deyə bilmirəm, baxım. Deməli, bir maraqlı bildi. Deməli, qardaşımdan deyim. Cəfərdə də maraqlı, onda bir fikir var. Deməli, hər dəfə gedirsən də, indi baxış tamaşalarına baxanda, indi baxış tamaşalarına baxandan sonra bir gün də Cəfərdən soruşurlar ki, bu da baxış tamaşası o qədər də belə yüksək səviyyəli olmayıb. Cəfərdən soruşurlar ki, Cəfər, sən deyinə bu necə tamaşadır? Deyir, valla, nə deyim, mən çox tamaşa görmüşdüm, mən beləsini görməmişdim. Bir kəlməni ifadə edəm. Beləsini görməmişdim. Nə o tərəfə, nə bu tərəfə, çox mənə maraqlı. Maraqlı cavab verir. Ümumiyyətlə, İlham Namiq Kamal və Cəfər Namiq Kamal qardaşlarında biraz fərq budur ki, Cəfər müəllim çox ciddidir və çox az danışandı. Sizlə ünsiyyət necədir? Çox gözəldir. Dedi, xarakterdir. O elə uşaqlıqda elə o cür xarakterdir. Amma öz işini biləndir, o peşəkardır. O sənətdə də çox peşəkardır. Hər işin övladları məncə bu sahədə deyirlər. Yox, yox. Yox, amma yox. Anar rəssamlığa getdi də, rəssamlıqda. Bildiniz, bu yaxında Cəfər Namiq Kamalın oğlu Anar bəyin sərgisində olduq. Çox yüksək sərgi. Zərgər, rəssam, yəni deməli çox möhtəşəm bir işlər idi. Və orada çox mötəbər qonaqlar da gəldi, gözəl bir tədbir də keçdi. Və amma hər ikinizin övladı biraz başqa bir əsərdir. Tamamən də qızlar biri psixologiyanı qutardı, biri Qərb Universitetini qutardı. İndi oğlan biri Gürcüstanda oxuyur, biri burada İqtisad Universitetində oxuyur. O belə ha. Maşallah. İlham Namiq Kamalın ən çox sevdiyi film? Valla mən çox filmlər çox sevirəm indi. Deyim yəni, bu İlham. Tək Azərbaycan filmi yox, Fellini filmi, məsəlçin yoxdur. Haa, onlar, o Fellini, bir film, deyə bilərsiniz. Bir filmi yoxdur axı, gör nə qədər, bütün filmləri gözəldir də. Yox, bir film məsəlçin daha çox sizə həmişə bu filmə baxırsınız tez-siz. Mən elə öz filmimizi deyək də, niyə? Qaynana. Qaynana filmi də çəkilmişəm, niyə? Meştibada məsələn, mən olmasın bu olsam, mən məmnuniyyətləm. Bunu yəni İlham Namiq Kamal ən çox sevdiyi film, olmasın bu olmasın, bəli. Bəs ən çox sevdiyi aktyor? Fazil. Komediyan deyək. Əliyağa Ağayev. Faciə? Səməndər Rızayev. Bəs ən rahat tərəf müqabiliniz kim olub? Yaşar Nuri. Bəs İlham müəllimin ən sevincli və kədərli günləri yadındadır mı?
həm ən sevinclidir, həm də ən kədərli günləriniz. Bu sevinclisə o niyə kədərli eləyir? Yox, yox, ayrıq da, ayrıram. Hə, ayrı sənə. Bir sual verir əslində. Bu sevincli günlərim, mən sizə deyim də, birincisi, Allah dövlətin, necə də dövlətimizi qorusun. Məsələn, tutaq ki, mən işləmişəm də həmişə. Tutaq ki, bir fəxri ad alanda mən özümdən çox evdəkilərin sevinci məni sevinç, sevindirirdi. Mən həmişə onda da sonra demişəm ki, o qiymət alanda o sən özün üçün almırsa, evdəkiləri sevindirmək üçün lazım. Atan üçün, anan üçün, balaların üçün. Sən bax, bunu mən həmişə bax, o cür qabul eləmişəm, elə bugün də elə qabul eləyirəm. Bu sevincli tərəfdir. Bəli. Kədərli itkilər ola bilər yəni. Kədərli əlbəttə ki, indi sən təsəvvür eləyin, bayaq dedim də, babam gedib nəyə bilmişəm? Atam gedib nəyə bilmişəm? Bəli, anam gedib dünyada nəyə bilmişəm? Dostlarınız gedib. Dostlarım gedib yaxın. Məsələn, əsas tərəf müqabillərim, yüksək səviyyəli tərəf müqabil. İnsan yəni gücsüzdür. İnsan zəifdir. İnsan bir güldür. Bir açır, çiçəklənir və solur, çıxıb gedir. Sabah tutar ki, elə mən bu dəqiqə deyirəm ki, gedəndə nə olar? Allah xeyir versin, nə olar? Ayılı şey var, Allah xeyir versin. Elə də demək, elə də demək. Məşhur sovet aktrisası Alisa Freylich, onun belə bir sözü var. Hörmət, dostluq və ehtiras. Bu üç şeyin cəmi sevgini yaradır. Bu üç şeydən biri yoxdursa, sevgi də yoxdur. Belədir yoxsa? Əlbəttə ki, görək anlaşıq, iki tərəfli olsun da, bir tərəfli olanda alınmır. Yəni, hörmət, dostluq və ehtirasa nəsə başqa əlavə eləmək olar, yoxsa bu elə nöqtəni qoyub? Yox, bir dənə də sevgi yaz ilə də ardında da. Yox, mən də o sevgini əlavə elədim. Eldar Yazanov, görkəmli üçün rejissor, onun belə bir sözü var. Komediyaya köklənmiş insan üç şeyə sahib olmalıdır. Bir, insanları sevməyə bacarmalıdır. İkinci, yumor hissi olmalıdır. Üçüncü, zamana duymalıdır. Belədir mi, yoxsa bunun başqa tərəfləri ola bilər? Deməli, mən deyim də, hər bir sənətdə, ümumiyyətlə sənətdə də olmaya bilər. Fərd öz zamanəsinin müasir fərdi olmalıdır. Müasir. Yaşından asılı olmayaraq. Əgər yaşından, əgər yaşla, bu nə yaşlandır? Ola bilər ki, cavan adamdır, nimdaşdır. Nimdaş bilirsən də köhnə pəncəyə deyirlər. Bunu danışmaqdır, bunu nə danışacaqsan bu yana? Amma müasir fərd olanda, o bütün zamanənin, bütün hər tərəfini necə deyərlər, o bilir də, onunla danışmaq olur. Onun savadı da, ağlı da, düşüncəsi də müasirdir. Yəni, mütaliə daha çox indi edəndə, məsəl üçün, bədii ədəbiyyat yoxsa teatrla bağlı kitablar oxuyursunuz? Bədii də oxuyuram, teatrla da. Məsələn, mən indi düzdür, 11 ildir mənə gecikdiriblər. 11 il bundan qaba mən Sabit Rəhmanın Əlqulu Evlənir komediyasını libretdə yazdım, bugünkü gündür. Amma 11 ildir, yox, indi bu ildən başlamışam. 11 ildir bu qalıb. Amma gərəksiz repertuar teatrda nə qədər istəyirsən var. Hə, onu bugünkü gün yazdım ki, bugün baş verirdi. Əlqulu bugünkü Əlquludur. Əlqulu da nədir Əlquludur? Üzr istəyirəm, vəzifə, kreslo, yaltaqlıq, əyyaşlıq, üzr istəyirəm. Günümüzün reallarında olan detallar. Bugündür. Hə, bundan 11 ildir qorxurlar ki, bunu necə bizə həll eləyək? Necə həll eləyək? Öz hələ 200-üzdür, burada 200-üzdür. Heç olsun, baxın özünüzə, baxın da, səhnədə baxın da. Teatr güzgüdür, sən onu göstərməlisin. Bir insanlar var da. Yəni, o mənədə bayaq deyəndə də repertuar məsələsi biz hər də çaşıb, çox çaşqınlıqlar var, çaşqınlıqlar. Bilirsiniz, teatrın birinci, əlbəttə, geri qalmasına səbəb teatrın bədii şurasının olmamasıdır. Bilirsiniz, tək bir nəfərli teatrı həll eləmək olmaz, mümkündür. Qabaq elə idi ki, bir 4 dənə dramaturgi gəlirdi, 3 dənə bəstəkar olurdu, üzdə olan gözəl sənətkarlar. Bunlar təzə gələn piyesi də oxuyurdular, əsil mənada onu izah edirlər, bu niyə görə bu teatrda gedə bilər ya, gedə bilər. İndi kim nə istəyir gətirir, nə tər deyərlər, kim haran resordur, gəlir burada tamaşa hazırlayır, heç bilmirsən kimdir. Bədi şura olmalıdır, baxmalıdır. Yoxdur da, yoxdur, onlar yoxdur, yoxdur. Bu, mən indi baxıram ki, İlham mənim, Ruslar, mən indi Ruslardan həmişə misal çəkirəm, indi mən daha çox onları izləyirəm deyə deyirəm. Onların
tamaşa teatrlarında o kadar dərin mövzulara, məsəl üçün Vampilov'un məşhur iki əsəri var, onu tamaşa koyulurlar. Bu o 70-ci illərdə filmləri də var onlar. Məsələn, Starships'ın bilirəm, bilirəm. Alev Dal çəkilib sentyabr məzuniyyəti, o ördək ovu əsərində. Bildim, bildim. Bunu bu gün günümüzə də uyğundur. Oradakı o adamın psixoloji durumu zadır. Biz niye? Ama qoyuruq elə bir tamaşa baxsın. Yəni niyə elə bizim elə niyə yazarlarız var? Əli Əmirli kim bizim yazarımız var? Niyə Əliyə sifariş eləmirsiniz? Əliyə sifariş edin də filan mövzu yazsın, gətirsin də. Söhbət ondadır. Əli Əmirli tamaşalar amma gedir də. Amma tutaq ki operada operada tutaq ki Leyli Məcnun, biz burada Leyli Məcnun hazırıq. Bu Leyli Məcnun lazımdır. 4 nəfər də dəvət eləyir oxuyanlar ya burada oxusunlar. Bunun dəxli var mətləbə. Bu teatr necə inkişaf eləyə bilər onda? Ağa mən 4 nəfər qırağdan gətirirəm, ona artıq da pul verirəm ki, sən ya burada oxu, gəl. O da oxuya bilmir. Çox maraqlı məsələlərə toxunur əslində. Tutaq saatda Hacı Qara dramada da gedir, burada da gedir. Mənim günahım dramada da gedir, burada da gedir. Bu nətər ola, bu nədir, bu nədir, bu... Niyə ayrı? Bırak. Burada başqa şey olsun. Başqa bir əsər qoyula bilər. Onda belə çək ki, İlham əm, teatrlarımızda yaxşı əsərlər problemi var. Çox böyük. Yaradıcı problem, yaradıcılıq problemləri var. Ümumiyyətlə, biz teatrlarda elə idi, qabaq elə idi ki, baş rejissor idi. Sanki. Baş rejissor şəhəli. İndi baş rejissor ikinci dərəcəli adamdır. Direktor daha çox həll edir. İkinci, bəlkə dördüncü dərəcəli adamdır. Amma məsəl üçün, baxaq Kayagin'in teatrında, Etcetera teatrı. Orada şey, Struva, Robert Struva. Yo, uzağa baş rejissordur. Uzağa neydi? Tofiq Kazım onun teatrı idi de, dramada. Bəli. Zəfər Neymət, üzr istəyirəm. Direktor. Gənc Tamaşılar Teatrının baş rejissoru idi, o idarə edirdi. Şəmsi Bədəvili Muskomediyanın direktoru deyirdi ki, baş rejissoru idi, o idarə edirdi. Də. Yəni, beyin onlar idi. Odur. Müdiriyyət isə onun kömək eləyən insanlar olmalıdır. Kömək eləyən. Yəni, bilirsiniz, biz baxıcı bizə sərkələ fitir də. Amma Ruslarda siz dediniz qaydalı gedir də. Bəli, onlar da gedir. Baş rejissor bütün o planları həll edir. Direktor, məsəl üçün, o həm də prodüser işidir də, biletin satılması, rejissora kömək eləmək. Yox, tək ki, bütün teatrda dekorların hazırlanması, bütün yox. Prosesin içində iştirak edir. Qayda qanun, o böyük hörmətli adamdır, hörmətli adamdır. Təbii ki, təbii ki. Amma baş rejissorun sözü qanun kimi olmalıdır. Burada ikinci dərəcəlidir. Ya bizdə tək burada yox, ümumiyyətlə. Ümumi problemlər. Azərbaycanda, Azərbaycanda. İlham mən, bu Rusiya teatr rejissorlarından kimi sevirsiniz? O Tavstanoqov var. Bu Tavstanoqov baxmışam, Tavstanoqov qədər tamaşalarına baxmışam, gedib gəlmişəm. Canlı gibi izləmişsiniz. Bəli, bəli, Moskvada. Neçənci illər? Nə bilim mən idi, hədə o vaxtlar əlbəttə. Onların çoxmu bəyənirsiniz? Hansı daha çox sizin yadınızda qalıb? Bir onlar səliqəli tamaşalar hazırlayırlar da. Aktual tamaşalar hazırlayır, niyə yadda qalmır? Bütün tamaşalar bir-birindən gözəl idi. Məşhur satirik var, Mikhail Jivanetski. O deyir ki, əgər sizə qohumlarınız və dostlarınız zəng eləmirlərsə, deməli, onlarda hər şey yaxşıdır. Belə deyir. Əlbəttə, ehtiyacı olmayan insanı mənim üçün arzulurum ki, bax, indi yeni ildə tezə başlayıb da, indi heç bir qohum ağrəbənin, dostlarının ehtiyacı olmasın. Siz ən ağır məsələlərdən biri bir odur. Bir də Grigori Golin, mən də çox sevdiyim dramaturqlardandır. Yəqin ki, Zaxarovdan bir yerdə olan tamaşaları, filmləri də var. O, həmin o Münhausen filmində axırda bir məşhur bir monolog deyək də, yəqin ki, Oleg Yankovski deyir. Orada belə bir ifadə var. Ağıllı üz ifadəsi hələ ağıllılıq əlaməti deyil. Yer üzündə bütün mənfi hadisələr məhz bu üz ifadəsi altında edilir. Sizcə belədir mi? Bu indi maskalanmış adamlar, bayaqdan bu maskaları da gördüm də, o qədər. Mən bilmirəm onun içində nə var axı, dəqiq demək olmur ki. O qədər müsbət maskalı insanlar var ki, içərisində tamam. Saman altda su yetmək söhbəti. İndi saman da ola bilər, su da su ələ gedir də. İlham mən, dünyasını dəyişmiş hansısa bir insanla görüşmə şansınız olsa ki, bir oturub dərdləşmək. Bu kim olardı? Bu sənət dostu da ola bilər, doğma adam da ola bilər. Ola indi sənət dostlarına çox rəğbətim olub həmişə, o söhbət onda. İndi cürbəcür insanlar ola bilərdi. Bəlkə də elə adam ola bilər ki, mən heç ona dünyanın başqa yerində olub. Mən onu deyə bilmirəm, necə deyərlər.
Tutar ki... bu kim ola bilər ki? Məsəl üçün, siz istəyirsiniz ki, o adam... Kaş olsaydı, bir 10 dəqiqə söhbət edərdim, onunla bir dərdləşərdim. Valla, mən size söz deyim, düz paradoks kabul edirik. Mən mesela istərdim ki, mən bir 7 yaşında özümlə söhbət eləmək istərdim. Sən nəyə lazım gəldin bu sənətə? Onu deyərdiniz özünüzdən. Özüm soruşardım, uşaqdan soruşardım. Sənə nə vadar elədi ki, sən gəldin, mənə bu yaşa çatdırdın. Onu soruşardım. Amma bu sən, onda belə çıxır ki, İlham Namik ama başqa sahəyə də gedə bilərdi. Bilmirəm, de uşağına geri danışım da. Uşağı gətirdi, uşağı gətir bura söhbət edirdi. Amma mənə gəlir ki, bu, siz ən gözəl sahəyində məşğulsunuz həqiqətən. Və Azərbaycanda İlham Namik Kemal yetər qədər sevilir. Mən inanmam ki, onu tanımayan bir insan da ola bilər. Biz onun tamaşalarıyla böyümüşük. Həqiqətən də var müəyyən incikliklər olur. Yox, mən uşaqdan soruşardım. Bu uşaq deyərdi. Uşaq da mənə deyəcək ki, mən məsəl üçün sahəyə gedəcəm. Demə belə olacaq. Və sonda mən istəyirəm ki, İlham Namik, bir sual da budur ki, ölümlə bağlı fikirləriniz, ölüm haqqında nə zamansa düşünmək, ümumiyyətlə təəssüratınız nədir? Valla, mən bu dəqiqədə hazıram. Mən səmimi deyim sizə, o insanlar da deyir ki, mən nə bilim, qiyamətə də qalıram. Mən insan bilmirəm. O, bilirsiniz, dünya tutub yaşamadır. Hə, o, Allah Taala bilirsən, sən bilməlisən, sən müvəqqəti gəlmişsən bu dünyaya, müvəqqətə də gəldiyin için de. Elə-elə yenə çox bir rəhmət qazan yenə. Gedəndə səni lənətləməsinlər. Bir dənə onu fikirləş yenə. Başqa heç nə lazım deyil. Bəs insanın yaxşı qalması üçün də belə, yəni hansı keyfiyyətlər lazımdır ki, o özünü həmişə müsbət bir insan kimi saxlaya bilsin? O özündən asılıdır, nətərdir. Düzgün ol günahın, heç kimə yalan danışma, səmimi ol. Lazım olanda düz sözünü deyinən üzünə də. Bəs burada nə lazımdır? Bugünkü gələn gənc nəsillərə müraciətiniz nə olardı? Yəni, mən demirəm, o teatra gələn, ümumi, gənclərdə nə lazımdır? Hansı keyfiyyətləri özündə inkişaf etdirməlidir? Savadlı olmaq, istedadlı olmaq, bir də ağıllı olmaq. Üç. Bunlar savadlı, bir... istedadlı və ağıllı. Ağıllı. Və bir-birlərinə də, məsələn, indi cəmiyyətdə çox belə bir qəribə bir paradoks yaranır. Hamı danışır. Heç kim, heç kimə qulaq asmır. Dinləmə mədəniyyəti yoxdur. Bu böyümək, bu bədbəxtlikdir. Hamı danışır, amma qulaq asmırlar ki, o ne qabağındakı nə deyir axı? Bir qoy mən eşidim də onun sözünə. Bax, bu böyük bir problemdir. Tək cavanlarda deyil, elə yaşlılarda da belədir, cəmiyyətdə də belədir, gedin marketlərdə də belədir, tamaşalar, hər yerdə bu cürdür. Evdə, ailələrdə də belədir. Yazıq kişi bilmir, oturub sakit, hamı deyir, hamı da bir yazıq. Bir kəlmə mən dediyim, o deyə bilmir. Yazıq öz sözünü deyə bilmir. Bu problem çox ciddi problemdir. Haradasa bu kişilərin çürüməsinə də səbəb olur. Ha? Mən sizə deyim, aya. Ömürlərin çürüməsinə səbəb olur. Çünki arvad bu tərəfdən deyir, qız bu yandan deyir, oğlan da gəlin oradan deyir, mən də filan eləyirəm. Kürəkən desən, nə bilirsən, bu ya. İndi mən o fikirləşirəm ki, indi məsələn biz qaynana filmi çəkmişik, deyirəm, belə bir gələcəkdə fikirləşirəm, bəlkə qaynata filmi çəkək, qaynata oyunu, qaynata görə nə kökdədir. Əla təklifdir, qaynata obrazı yoxdur bizdə, lazımdır. Nəsə fikirləşmək lazım vardır da. İlham əm, kitab yazıb eləmirsiniz? Kitab yox, mənim haqqımda bir 4 dənə kitab buraxıblar, nə tərdiyələr olub. Rafi Səməndər yazıb, sonra 2 kitabımı Vaqif Yusifli yazıb, axırıcı kitabı yazıb Çingiz Ələskərli. Ha, bir 4 kitab mənim haqqımda nəşr olub. Özünüzlə baxsa belə oturum, biografik bir xatirələr fikrim var idi. Yəni, o biografik yox, mən istəyirdim ki, bu müəyyən o sənət adamlarına əlaqədar belə bir lətifə var istəyirdim belə. Çox gözəl olar. Hə, çünki istər Ağa Sadıq müəllim, istər Əli Ağa, istər Yaşar, belə bizdə belə maraqlı əhvalatlar olur. Məsələn, Ağa Sadıq müəllimdən deyim sizə birin, deməli, bu ikinci dəfə Əlqulu oynayır. Onda da 90-a yaxın yaşı vardı, Əlqulu evlənir. Mən də getdim, də səhnə bağlandı, əldə gül də əlimdə gedim təbrik edim kişini. Yəni, bax, sadə mən sənə təbrik edim. Ay, çox sağ olum, çox sağ olum, xoşuma gəldi. Deyirəm, əla, necə belə, necə yaşlı, deyim, o qədər 50 yaşında o üçün, sən heç o yaşı sənə vermək olmaz da, Əlqulu oynayıb, sən beş məyək. Gül verir, gördüm ki, başlayır ağlamaq. Ah, dedim, Ağa Sadıq müəllim, nə oldu, mən
size deyirəm ki, xoşdur, əladır. Deyir, yox, o demirəm. Deyirəm, atam da sağalıydı, mənim bu günümü görür. Uşaq deyir. Demək, adam yaşdaşır. Yox, yox. Peşəkar aktor uşaq olmalıdır, körpü olmalıdır da. Uşaqdır bu da. O əgər belə qartmış olsa da, o deyir, atam atasını arzulayır. Gönlüzə təmiz duyğuları var. Bəs peşəkarlıq budur da. Sonda, İlham mən, bizim ənənəvi olaraq bir-birimizə nəsə hədiyə etmək kimi deməli, məqam var. Mandarin var. Mandarin var. Amma mən də istəyirəm İlham mənimə bir hədiyəm var ki, mən bu yaxında bir kitab yazdım. Fikirləşdim ki, İlham mənim üçün kitab bağışlamaq daha yaxşı olar və öz kitabımı istəyirəm hədiyə edəyəm. Hələ təqdimatı da olmayıb, olacaq inşallah yaxınlarda. Ənvər Həsənov haqqında yazmışam, onun xatirələridir. Və istəyirəm ki, o kitabı təqdim edeyim. Ənvər Həsənovun xatirələri, indi ola bilər ki, mən bu Xan Nəşriyyatı sağ olsun bu kitabı ərsəyə gətirib. Bizim indi planımız çoxdur əslində. Bizim aktyorlarla silsilə bunu işləyəcəyik. İndi qismət olar yəqin ki, İlham müəllimdən də belə xatirələr inşallah işləyərik. Mən bunu hədiyə edirəm sizə. Təşəkkür edirəm. Və Ənvər, Ənvər Həsənov o həm də sizin müəlliminizin tələbəsi olub, Əziz İskəndərovun. Kino gəlməsi, orada şəkillər var, tərəf müqabillərində falan. Belə bir xatirələrdir. Çox təşəkkür edirəm, çox gözəl kitabdır. Deyəm, mən də sizə bir... Əslində, İlham Namik Kemal mənə bir hədiyə verir, mandarin. İndi bura bax. Mənə belə yəri ki, neçə ildir yaşayırsan, belə təsbih görməmsin bu rəngdə. Bu əjdaha ilinin təsbihi deyə bir yaş rəngə bax da. Çox gözəl. Yaşıl rəngdə. Mən də bunu elə kameranın qarşısında bu əjdaha ilində bağışlayıram və deyirəm ki, deyən də bir dəqiqə hələ. Əjdaha ilində bunu bağışlayıram ki, o demək istəyirəm ki, elə əjdaha kimi də, necə deyərlər, işinizi davam elətdirəsiniz. Necə gözəl arzudur. Buyur, buyur. Təqiq götürə bilərəm. Yox, götürəm, indi götürə bilərəm. Mübarək, sağ ol. Mən İlham müəllimə təşəkkürümü bildirirəm bu gözəl hədiyə görə. Bu həmişə bir xoş xatirə kimi. Yəni rəngi də əjdaha rəngidir. Rəngi də əjdaha iliyinə əlaqədar. Allah ömür versin ki, biz yaşdaşanda da bunu belə çevirək. Bəli, İlham müəllim, təşəkkür edirəm. Sizlə çox səmimi, xoş söhbətlər alındı. Və mən İlham Namik Kemalı çox sevirəm. Özünə hörmət etməyi bacarır və hər zaman belə gümrah qalın. Sizi nəinki 75, 85, 90, 100 illiyə kimi bax belə mən görmək istəyirəm. Nə qədər bir-bir sakinəm də, məsələn. Bu da birinci 80-ə gəlib çıxar. Sonra inşallah. Bir-birə. Xoş olsun. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Sağ ol. Çox.